Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bütün mübarizələrə dəstək olsun, kömək olsun. Amin, Allah, amin. Allah rəhmət eləsin. Bu illəri şəhiddir bu, elm olsun. Kimsə qalaq eləyib ki, biz buna gəlməyəcəyik. Biz ömür boyu gələcəyik. Elnuru qısasında alacaq, inşallah. Elnuru bu vəziyyətə qoyanlar Allah qarşısında, birinci Allah qarşısında, ikinci vətən qarşısında, insanlar qarşısında cavab verəcək. Allah rəhmət eləsin. Vəfat edən siyasi məhbus Elnur Fərəcovun ailəsinə mərhumun anım mərasimini keçirtməyə imkan verməyən Neftçala rayon polis şöbəsinin rəisi Vüsal Şəbəndiyev bir neçə gündür sosial şəbəkələrdə ağ yuyulub qara sərilir. Keçmiş siyasi məhbuslar Bəxtiyar Hacıyev, Murad Ədilova qarşı heyvərə davranışlarına görə beynəlxalq təşkilatların qara siyasına düşən Şərbəndəliyev barədə tanınmış vəkil Elçin Namazov maraqlı xatirələrini bölüşüb. Namazov onu tələbəykən tanıyıb, o bildirir. Bunların ailəsindən ikisi Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsində təhsil alırdı, Vüsal və qardaşı Vüqar. Qardaşını yaxından tanımasam da Vüsalla bir neçə dəfə söhbətləşmişəm. Özü tələbələrə yaxınlaşır və nə köməyə ehtiyac varsa pul qarşılığında həll etməyi təklif edirdi. Düzü söhbət edəndə savadı barədə şübhə yaranırdı. Onun düzgün yolla universitetə qəbul olunduğuna inanmaq mümkün deyildi. Çünki adi, elementar məsələlərdə belə bilgisizliyi, nadanlığı üzə çıxırdı. O ki, qaldı onun şəxsiyyətinə, Ermənistanlı olduğunu sinəsini önə verərək deyirdi. Ancaq özü Gəncə tərəflərdə doğulmuşdu. Gəncə tərəfdən kimisə görəndə Gəncəli, başqa tərəfdən kimlərləsə danışanda Ermənistanlı olurdu. Qara işlərlə məşğul idi. İstənilən mövzuda, istənilən kafedradan kurs işi, diplom işi götürüb, kopyalayıb tələbələrə satırdı. Onu xarakterizə edən ən başlıca məqamsa məncə budur. Savadsızlıq alvericisi.